Klubu hamı keçsin TV karşısına, ATV burada kömək edədilər çoxusuna. Bizim klubda hər zaman ən maraqlı rubrikalar. Kişi klubu burada Çin olacaq bütün arzular. Burada idman növləri, bütün məktəb sirləri, ən gözəli ondadır ki baxmaq olar ailəvi. Saç düzünü, geyim stili, maşın, tatu və həkim, hər suala cavab taparıq bizdə, nədir dərdin? Salam. Limak Fitness Parkın sponsorluğu ilə ən baxımlı kanalda maarifləndirici verişimiz başlayır. Mən Kamil Zeynalın təqdimatında Şi klubu. Sponsor Limak Fitness Parkı. Elə vaxt sirmədən baxaq ki, bugün nələri izləyəcəyik. Dalaşmağa vaxt gəlir, məcbursan dalaşasan. Qıraqdan baxanda biraz gülməli görsənir. İdmanı qutarandan 2 saat sonra qida qəbul etmək lazımdır. Kişilər mətbəxdə də birincidir. Bugünkü hərəkətlərimiz sərxoş rəqibə qarşı olacaq. Bala, şimdi danışamıram, evdəkilərlə. Kişi klubu. Bizim idmancıların ən güclü olduğu sahələrdən biri də güləşdir. Bu dəfəki həmsöhbətimiz və qonağımız, idmancı dostumuz, 2 qat dünya Avropa çempionu Hacı Əliyevdir. Görə Hacı Əliyev güləşin sirlərindən bizə nələr danışacaq? Buyuraq izləyək. Kişi klubu. Atam özü güləşçi olubdur və elə olub ki, mən də balaca vaxtı həm mən, həm də qardaşım da, ikimiz də atamın sənətinə baxıb biz də güləşə həvəsimiz olub. Peşəkar idmançı olmaq üçün seçdiyin sənətdə gərək çox əziyyətlər çəkirsən, yəni böyük nəticələr qazanmaq üçün nələrsə qurban vermək lazımdır. Çünki böyük idman elədir ki, çətinlikləri çoxdur, yəni istər toy məclislərindən, istər nəsə bir xeyir işlərdən də qalırsan, hər şeydən qalırsan. Çünki bu böyük idman çox şeyləri insan həyatına uzaqlaşdırır. Hər idmana gələn böyük idmançı ola bilmir. Çünki peşəkar idmançı olmağın özü bir çətin bir şeydir. Ona görə peşəkar idmançı olmaq üçün əsas məşqlərə, bir də rejimə fikir vermək lazımdır. Bütün bu çətinliklərə baxmayaraq mən idmanı heç vaxt atmaq istəməmişim. Olubdur, bəzən elə olub ki, böyük yarışlarda məğlub olmuşam. O yarışa bir də getmək üçün artıq 1 il vaxt keçməli idi onun üçün. Onu gözləmişəm. Bəzi idmançılar var ki, bunu gözləyə bilmirlər. 1-2 məğlubiyyətdən sonra artıq məndə alınmır deyirlər. Ona görə idman atırlar. Amma məndə şükür Allaha ki, belə bir şey baş vermir. Həmişə öz-özümdə fikirləşmişəm ki, bu alınmalıdırsa bu yarış, gələn yarış alınacaq. Və şükürlər olsun, belə fikirləşə, böyük artıq nəticələr qazanmağa başlamışam. İdmançı gərək məğlub olmağı da başarsın, qalib gəlməyi də başarsın. Məğlub olanda əlbəttə ki, pis olursan. Görüşdən sonra öz-özündə fikirləşsən ki, belə eləsəydim, qalib gələrdim, belə eləsə gərək həmin vaxtı başqa şey elədim. Artıq məğlubiyyətdən sonra çox şeylər fikirləşirsən. Qalib gələndə şeyləri fikirləşmirsən, qalib gələndə artıq nəyi necə elədim fikirləşmirsən. Amma mən düşünürəm ki, idmançı gərək məğlubiyyət də qəbul edir və məğlubiyyətdən sonra buraxdığı səhvləri yenidən buraxmamağa çalışır. Görüşdən əvvəl birinci növbədə məşqçilərin dediklərini qulaq asıram, onların məsləhətinə qulaq asıram və dualar edirəm. Mən düşünürəm ki, o dualar kömək olur. İdmançı nə qədər sakit olsa, nə qədər davadan uzaq olsa, məncə onun başını qalır. Məndə hələ ki, şükür Allaha belə bir hal baş vermir ki, küçədə kimləsə sporlaşım, dalaşım. Elə insanlar da var ki, onları gərək yola verəsən, çox istəyənə düşməsin. Amma dalaşmaq o həddə çatanda artıq dalaşmağa vaxt gəlir, məcbursan dalaşasan. Azərbaycanda güləşəndə tamaşaçıların dəstəyi olması bu doğrudan çox böyük güc verir insan. Xalçada olduğun zaman, xalçaya çıxdığın zaman ya Azərbaycan təqalar eşidirsən və yaxud da ki, sənin adını çəkirlər.
Bu da demək olar ki, böyük güc verir. Elə zaman olur ki, yəni başqa ölkədə də olanda, orada Azərbaycandan az olduğunu görürsən, amma yenə də 3-4 nəfərin o sənə dəstək olmağını eşitdiyin zaman bu da bir güc verir. Onu düşünürəm ki, başqa ölkədə məsələn elə olur ki, yerli idmançı ilə düşürsən, o idmançıya artıq tamaşaçılar yəni dəstək olurlar. Bu da təsir edir. Çünki məndə baş verib belə bir şey. Amma buna baxmayaraq o şeyə fikir verməməlisən. Artıq sən xalça üzərində fərqi yoxdur. İstər sənə azərkeşlik verir, istər ki, yəni rəqibinə gələk. Məncə əsas yəni fikrin, tam fikrin o görüşdə olsun. Olur ki, məsələn, yarış qabağı nəsə bir yəni, ailədənmi ya başqa bir həyatda başqa bir problemlər olur. Başqa problemlərlə yəni yarışı yəni, gərək bir yerə qoymayasan. Yarış vaxtı artıq bütün fikirləri beynindən atasan. Amma olur ki, insanlar var ki, bəli, böyük bir problemləri olur. Yəni, ona bağlı məsələn, tam yarış qabağı verirsən, nəsə bir söz-söhbət olur. Ona görə artıq həvəsdən düşür. Amma mən düşünürəm ki, yarış zamanı gərək bütün fikirləri tam qırağa qoyasan, tam fikirlə yəni, yarışda olsun. Məndə də olub bu şeylər, məsələn, yarış qabağı bəzi problemlər olur. Amma çalışmışam ki, yəni, yarış vaxtı o şeyi düşünməyim, qırağı kənara qoyum o şeyi. Mən düşünürəm ki, bu gənclərimiz həm özlərinin həyatını dəyişə bilərlər idmana gəlib, həm də ki, Azərbaycan bayrağını qaldırırlar, yəni himnimizi səsləndirirlər. Böyük bir, mən düşünürəm ki, böyük bir uğurdur, böyük bir fəxrdir yəni, həmin o insan üçün. Yəni, valideynlərə sözüm odur ki, yəni, elə bir məşqçi tapsınlar ki, o məşqçi ondan yəni, böyük uğurlara qədər gedə bilsin. Düşünürəm ki, məşqçinin rolu yəni, çoxdur, əsas məşqçidir. Yəni, mənim şəxsi öz məşqçilərim də var ki, yəni, mənə də valideynlərim, atam özü məşqçi olsa da, mənə özü başqa bir məşqçilərin yanına qoyubdur. Çünki böyük idmançı olmaq üçün yəni, böyük, güclü məşqçi tapmaq lazımdır. Ən əsası da budur və mən bunu istəyirəm ki, yəni, əsas odur ki, yaxşı məşqçi tapsınlar, yaxşı yerə qoysunlar uşaqları. Kişi klubu